Salam, hər vaxtınız xeyir, hörmətli əmvətənlərim. Bugün yenə sizi Amsterdam şəhərindən salamlayıram. Xahiş edirəm, səsimin necə gəldiyini, çox xahiş edirəm, səsimin necə gəldiyini göstərin, yazın. Və bugünkü mövzumuz tamam başqa fəstəvidə olacaq. Tamam başqa. Mən sizə bəzi şeyləri açıqlayacağım. Çünki bu son həftələrdə bəzi şeylər baş verib. Bir dəqiqə sizi xoxanlarla Amsterdam şəhərində körpüdən atmışam, tanış edin. Fikir verin. Xoxanlarla. Buradan gəmilər keçəcək. Və o xoxanları orada görəcək. Fikir verin. Bax, oradan asmışam. Səsim necə gəlir, dostlar? Xahiş edirəm, canlı yayımı paylaşın. Hava küləklidir. Jack London, xahiş edirəm, səsim necə gəlir? Bir dəqiqə yazın da. Salam, Anar Abdullayev. Kimin nə sualı varsa da yazsın. Cəmilə Sarcallı, yaxşıdır. Təşəkkür edirəm Cəmilə xanım. Görürsünüz, xoxanlar asılıb körpüdən. Mən də yolun bu tərəfinə keçmişəm. Buradan gəmilərin naviqasiyası var. Gəlirlər oradan, körpü qalxır. Və körpü qalxanda İlham Xoxanı ilə Heydər Xoxanı da qalxacaqlar. İnşallah onları körpü qaldıranda Azərbaycan xalqı da ayağa qalxıb İlham Əliyevlə Heydər Əliyevi tarixin zibilliyinə atacaqlar. Bir məqama toxunmaq istəyirəm ki, hakimiyyət qəti şəkildə Azərbaycanda ixtişaşlar yaratmaq istəyirlər. O bir ara deyirdilər ki, Azərbaycanı Suriyəyə çevirməyin, güya biz nə isə edirik. Amma son hadisələrdə gördünüz ki, Azərbaycan xalqı ayağa qalxdı. Və İlham Əliyevlə Heydər Əliyev hakimiyyətinə qarşı, rejiminə qarşı birləşərək güc göstərdilər və hakimiyyət təlaşdadır. Son vaxtlar güya mən talış xalqın təhqir etmişəm. Tirajlayırlar durmadan. Bilirsiniz ki, bu təxribat hakimiyyət tərəfindən və müxalifətin içinə sızmış bəzi satqınlar tərəfindən müxalifətçilər adı altında. Güya onlar da müxalif, bu rejimə qarşı müxalifdirlər və tirajlayırlar ki, bəs Orduxan talış xalqın təhqir edib. Amma mən sizdən bir şey soruşum. Bu nə vaxt baş verib, harda baş verib, bunu bir vətəndaşlarımız, hörmətli talış xalqımızın mənə qarşı olan bu fikrini siz hardan almışsınız və hansı vətəndaşlar bunu deyirlər, harda deyirlər? Siz bunu tirajlayan YouTube kanallarıdır. Mənim adımdan istifadə edib populyarlıq qazanmaq, pul qazanmaq. Həmin o kanallar hamısı o dərədə, təpədə itmiş saytlardır, nə bilim, qəzetlərdir. Onlar mənim adımdan istifadə edib bundan mənafi güdürlər, qazanç qazanmaq istəyirlər. Və ona görə də mən sizə çatdırmaq istəyirəm ki, belə saytların yaydığı, belə kanalların yaydığı, siz o videolara fikir verin. Siz o videolara fikir verin ki, bunlar nə yayırlar, nə tirajlayırlar. Mən harda, nə vaxt, bax, bu 4 ildir, 5 ildir, 6 ildir, 7 ildir video canlı yayımlar edirəm. Harda varsa, bax, mənim harda hər hansı bir milliyyətə qarşı, hər hansı bir milliyyətə qarşı, etnikə qarşı, hər hansı bir yanlış söz işlətmişəmsə, xalq olaraq, şəxslər mənim üçün xain şəxs xaindir. Amma bir xalqı aşağılamaq özünün aşağılıq olmağını sübut edir adamın. Və yayırlar ki, güya mən talış xalqın təhqir etmişəm. Harda etmişəm, çıxarsınlar ortalığa. Və mən bir daha deyirəm, dünənləri biz Frankfurt şəhərində idik, müxalifət birlik nümayiş etdirib, orada bir 500-ə qədər insan toplaşmışdır. Mən sizə sual verirəm, gözəl xalqım, Azərbaycanlılar və
mənim sevdiyim, hörmət etdiyim bütün saznatelni jiznimdə, özümü tanıdığım vaxtlarda, Rusiyada da, yəni Rusiyanın fərqli şəhərlərində də mənim biznesim, mənim işlərim hamısı hörmət etdiyim, sevdiyim Talış qardaşlarımla olub. Talış qardaşlar, bunu yəni unutmayın. Mən doğrudan da bunu ciddiyə almırdım. Heç ümumiyyətlə o söhbət haqqında danışmaq istəmirdim. Çünki mənim beynimdə belə yoxdur ki, hər hansı millət haqqında təhqiramiz, hər hansı bir etnik haqqında təhqiramiz sözlər işlərim. Bu mümkünsüzdür. Bizim toplantımız vardı Frankfurtda. Mən həmin o talış qardaşlarıma, bacılarıma, hansı ki mənim haqqımda bu yayılan şayələrə hakimiyyətin, Heydər Əliyev şeytanının 90-cı ildə Azərbaycanın başına, 90-cı illərdə Azərbaycanın başına gətirdiyi oyunları yenidən Azərbaycan xalqının başına gətirmək istəyir onun oğlu, ləyaqətsiz xain İlham Əliyev. İndi də etnik xalqlarla ara qızışdırmaq istəyir. Amma hörmətli talışlar, ləzgilər, tatlar, udinlər, siz bilirsiniz ki, Azərbaycanımız təkdir. Biz nə ediriksə, Orduxan da, mən də, siz də nə ediriksə, Azərbaycan üçün edirik. Və Mehman Hüseynov haqqında olan bu hadisələrdə mən Den Haqda dostlarla yanımda da 3-4 dənə talış hörmət etdiyim bütün dostlar kimi dost saydığım insanlar vardı. Və mən gedirəm Den Haq şəhərində, xayiş edirəm canlı yayımı paylaşın, ünvana çatsın, bütün talış qardaşlarım, bacılarım, dostlar, bütün azərbaycanlılar bu canlı yayımı paylaşsın və ünvana mənim sözlərim çatsın ki, mən nə demək istəyirəm. 215 nəfər baxır, hamınız paylaşın, xayiş edirəm. Mən bundan sonra bu temaya bir də qayıtmayacağım. Hörmətli talışlar, hörmətli azərbaycanlılar, mən sizi öpürəm, bağrıma basıram. Amma mən doğrudan da bu haqda danışmaq istəmirdim, amma məcburən danışmalıyam, çünki bu artıq şeyi keçdi, bütün bariyerləri keçdi. Çünki mən bunu ciddi qəbul eləmirdim. Deyirdim ki, yəni bu mən bunu etməmişəmsə, bunu hardan çıxardırlar? Amma görürəm ki, hakimiyyət yönümlü insanlar, Talış xalqının düşmənləri, Talış xalqını Azərbaycanda cəmaatin gözündən salmaq üçün bu canfaşanlığı edən saytlar, YouTube kanalları, uzun-uzadı filmlər hazırlayırlar ki, bəs Orduxan, Orduxan niyə? Çünki Azərbaycan xalqının ən hörmət qazandığı heç bir çirkaba batmamış, bu rejimə qarşı sərasər kişi kimi mərd, mübarizə aparan insanlar, 10 insan varsa ondan biri mənəm və məni qaralamaq üçün bu paraşanı buraxırlar. Den Haqa bir də gedirik, bir də görəm ki, Azərbaycanın mühacirətdə olan vətəndaşı Əlikirəm Hümbətov yanında bir adamla, bir iki adamla gəliblər. Mən uzaqdan deyirəm ki, Əlikirəm Hümbətov, mən xahiş edirəm ki, bu toplantıda siz iştirak etməyəsiniz. Və buna baxmayaraq Əlikirəm Hümbətov gəlir və mən onu ignora qoyuram. Deyirəm ki, sən burada qal, mən gedirəm. Əgər orada mən söyüş söymüşəmsə, elə o adamın özünə açsınlar desinlər, qoysunlar ortaya. Mən heç kimə söyüş söyməmişəm. Və mən canlı yayımda bunu başa salanda bu məqama fikir verim. Mən demişəm ki, Əlikirəm Hümbətovu bizim üstümüzə gətirənin, göndərənin. Çünki mən 15 ildə Hollandiyada bu işlərlə məşğulam. Mən bir dəfə hələ Əlikirəm Hümbətovu heç bir toplantıda Azərbaycan üçün ya Azərbaycanın hər hansı bir fəalı üçün bir toplantıda iştirak etdiyini görməmişəm. Və niyə birdən-birə o gəlir Den Haq şəhərində mənim və dostlarımızın hazırladığı həmin mehmana azadlıq? Başqa metodları yoxdurmu Əlikirəm Hümbətovun bu metodlarla Mehman Hüseynova azadlıq istəsin? Və bu bir yerdə. Və mən niyə qovdum Əlikirəm Hümbətovu? Niyə dedim ki, sən çıx get? Ona görə ki, Əlikirəm Hümbətov özü verdiyi şəhidlərin, Talış xalqının şəhidlərinin, bax mən sən, Talış xalqının şəhidlərinin qanının üstündən adlayaraq getdi xain, terrorist, düşmən Ermənistanda ermənilərin əlin sıxdı. Ermənilərin əlin sıxdı. Axı, Əlikirəm Hümbətov özü heç bir nə prezidentdir, yəni ki, deyək ki, bu söhbətlərə gedib, hətta söhbətlərə gedən adam Ermənistana niyə gedir? Gözəl Talış xalqım, sizin verdiyiniz
Hayır, bitir. Okey. Sizin verdiğiniz, bizim verdiğimiz ümumi şahitlerimizin, ümumi şahitlerimizin qanının üstündən, özü qucağında o gəncləri buraxdığı şəhidlərin qanının üstündən adlayıb gedib ermənilərin əlin sıxmaq Ermənistanda. Bu nə deməkdir? Mən onu necə yaxınıma buraxa bilərdim? O şəhidlər məni necə bağışlayardılar mənim bu hərəkətimi? Siz bir fikirləşin, bir beyninizə vurun. Mən Azərbaycanın, Azərbaycanımızın birliyini istəyən, Qarabağın bizə qayıtmasını istəyən bir vətəndaş kimi Çoxları da deyir ki, Əlikrəm Ümbətov Qarabağ üçün Azərbaycanın ayrılmaz hissəsi Qarabağ üçün vuruşub, qan töküb. Bəs bu necə xəyanət edə bilər? Mənə cavab verin. Talışlar, qardaşlarım, sizin övladlarınızın qanının üstündən adlayıb Azərbaycan üçün, Qarabağ üçün savaşan insanların qanının üstündən adlayıb gedib Ermənistanda, Yerevanda ermənilərin əlin sıxmaq nə deməkdir? Mən onu necə qəbul edə bilərdim? Özdə söyüş söyməmişəm, bir daha deyirəm. Mən bu danışıqdan sonra istəyirəm bu tema bağlansın. Bir daha bu temaya qayıtmayaq. İlham Əliyev, Heydər Əliyev sisteminin uğurlu davamçısıdır. 90-cı illərdə də Əlikramdan və başqalarından istifadə elədi. Talışları, ləzgiləri, türkləri, tatları, laqları qarışdırdı bir-birinə ki, hakimiyyətə gəlsin. Və bu gündə görürlər ki, hakimiyyət əldən gedir. Çox xahiş edirəm, canlı yayımı paylaşın. Bu gün də bilirlər ki, hakimiyyət əldən gedir. Ona görə də istəyirlər ki, aranı qarışdırsınlar. Amma gözəl xalqımız, talışlar qardaşlarım, bacılarım, bu təxribatlara getmək olmaz. Bu arxamdakı olan xoxanlar hakimiyyətdən getməmək üçün, o şeytan Heydər Əliyevin sistemini yaşatmaq üçün bizi qarışdırmaq istəyirlər. Və mənim əlimdən, çünki xalqın sevimli bir, heç nəyə bulaşmamış, sirkaba bulaşmamış, ölümünə gedən sərhasər, Bir oğlu var. Onu neynəməliyik? Onu məhv etməliyik. Kimin əli ilə gördünüzmü? Hara gətirdilər, çıxartdılar. Nə şərlər yaxdılar, nə təxribatlar etdilər. Alınmadı. Adıma nələr dedilər. İndi də gəliblər mənim qardaşlarım, dostlarım talışlarla məni qorxutmaq istəyirlər. Amma mən yenə deyirim, mən ölümünə bu hakimiyyətə qarşı mübarizə aparıram. Hörmətli dostlar, qardaşlar, mən heç vaxt, heç yerdən geri çəkilən deyiləm. Dünən Frankfurt şəhərində o xoxanların şəkilini astıq, Frankfurtda. Yaxşı, Əlikrəm Ümbətova səslənirəm və onu özlərinə lider sayan talışlara səslənirəm. Azərbaycanın qəhrəman oğlu kimi onu tanıyanlara səslənirəm. Dünən biz Frankfurt şəhərində 500 nəfərlik toplantı etdik azərbaycanlılar. Əlikrəm Ümbətov ora niyə gəlmədi? Bax, mənim bu sualıma cavab verin. Niyə gəlmədi azərbaycanlıların içində orada? Bizi dəstəkləmədi, Azərbaycanda baş verən haqsızlıqları dəstəkləmədi. Mən 15 nəfərlə Den Haq şəhərində Mehman Hüseynova azadlıq aksiyası, Mehman Hüseynovun düşdüyü Palajeniyə azadlıq aksiyası keçirirəm və bunu gəlir Əlikrəm Ümbətov məni və Mehmanı dəstəkləməyə. Yəni, buna siz necə baxırsınız? Mən bir daha deyirəm, heç bir talış xalqını, dünyanın heç bir xalqını xalq olaraq mənim tərbiyəm, mənim bu dünyada yaşadığım, aldığım bilik, təcrübə heç vaxt imkan verə bilməz ki, mən dünyanın 75-80 ölkəsini gəzmişəm. Mən dünyanın 5 dilini danışıram. Mən Rusiyada böyümüşəm, İrlandiyada yaşamışam, Amerikada, Afrikada, Polşada. Mən necə bir milləti təhqir edə bilərəm? Bunu bir fikirləşin daha. Yəni bu ağla sığan bir şey deyil də bilin də bunu. Ona görə də mən sizdən çox artıq dərəcədə xahiş edirəm. Hörmətli qardaşlarım və bacılarım, ümumiyyətlə azərbaycanlılar və Azərbaycanda yaşayan etniklər. Adlarını sayaram bir-bir. Talışlar başda, ləzgilər, laqlar, sonra bizim Qarabağ üçün canından keçən oğullarımızın 30-40% talışlardır. Yəni, bunu bir fikirləşən, mən Qarabağlı olaraq, bir fikirləşən olarmı ki, Orduxan götürə talış xalqını təhqir edə? Siz fikir verin, bizim ölkəmizdə yaşayırdı Albert Agadonov. Agadonov vardı, Yahudi, Qarabağda şəhid oldu. Qəhrəman, milli qəhrəman. Yəni, mən bu qədərmi çaşmışam, götürən bir xalqı təhqir edəm. Mən Əlikrəm haqqında dediyim sözləri indi siz eşitdiniz və mən, o Nahid Cəfərov dedi, ki, əgər bir insan, bu Azərbaycanın vətəndaşlığını da alıblar onun. Siz onu necə? Daxyonga, boks. Burada oturan dostlar var, oturublar burada dincəlirlər özləri üçün. Hə,
Ha, mən də burdan Xoxanların şəklini körpüdən asmışam, görürsünüz. Arxamda durublar orada. Ha, yəni mən bir daha deyirəm. Mən hakimiyyət bu rejimi, İlham Əliyev rejimini devrənə qədər bu yoldan çəkilən deyiləm. Ölümünə bu yoldan çəkilən deyiləm. Artıq dərəcədə xahiş edirəm. Artıq dərəcədə xahiş edirəm. 327 nəfər bu videonu 1000 dəfə, 2000 dəfə, 3000 dəfə paylaşın. Bütün məndən narazı insanlara çatsın və hakimiyyət İlham Əliyev. Şəxsən sənə deyirəm ki, sən xainsən. Sən satqınsan. Və sənin atan da satqınlıqla, xainliklə Azərbaycanı qan gölünə çevirərək, xalqları bir-birinə vuraraq gəldiniz hakimiyyətə. Bu işləri təkrar etməyin. Və müxalifətin içinə sızmış xainlər, ləyaqətsizlər, Azərbaycanın düşmənləri, əl çəkin bu çirkli əməllərinizdən. Gəlin, Azərbaycanı xilas edək. Azərbaycan talışın olsun. Azərbaycan Hollandiyalının olmasın, Amerikalının olmasın, Azərbaycan ləzginin olsun, türkün olsun, Azərbaycan lakın olsun, udinin olsun, Azərbaycan bütün etnisitləri çağırmaq istəmirəm. Bizim bugün bir düşmənimiz var, Ermənistan. Çünki onlar bizim Qarabağımızı alıblar və o Qarabağın bizə qayıtması üçün biz əlimizdən gələni etməliyik. Talış da, ləzgi də, kürt də, türk də, Laş da, Udin də, hamımız bir olaraq və 19 yanvar mitingi bunları vəlvəliyə salıb. Və bir daha deyirəm ki, o saytlar ki, mənim haqqımda bu işləri tirajlayır, ha, dünən güya məni şeydə, Almaniyada talış fəalları döyüb. O talış fəalları kimidir? Adların yazsınlar, şəkillərin paylaşsınlar, mənim o döyülmə videosunu göstərsinlər, mən orada oynamışıq, gəzmişik. Hələ o toplantının elə yarısı talışlarıdır. Hələ mənə bir anamız gətirdi, 2 dənə şəkər bura verdi. Dedi ki, bu xalqımızın qəhrəman oğlu, bax, mən sənə evdə bişirdiyim şəkər buradan ikisini gətirib verirəm. Ye, kef elə. Yəni, bunların hamısı hakimiyyətin və müxalifətin içinə sızmış xainlərin oyunudur. Heç də inanmayın bu oyunlara. Mən Azərbaycanın bir olaraq Azərbaycanın parçalanmasına, bölünməsinə imkan verməyəcəm şəxs olaraq. Ölümüm də olsa imkan verməyəcəm. Özdə ki, mən cəsarət nümayiş etdirirəm, o demək deyil ki, mən küçədə gedən hər kəsinlə dalaşmalıyam. Mən sözümü deyirəm hər yerdə. Kim olur olsun, ha? Yəni, İlham Əliyev boyda monstra, milyarderə mən sözümü deyirəmsə Azərbaycanın pulunu uğramış xainə. Demək, mən hamıya sözümü deyə bilərəm. Mənim üçün müqəddəs yoxdur Azərbaycan adı gələndə. Azərbaycan vətənimizin adı gələndə mənim üçün müqəddəs yoxdur. Yaşlıya hörmət elə, kiçiyə hörmət elə, hər kəs öz yerin bilməlidir. Hər hansı bir xain qalxarsa Azərbaycanı parçalamağa, onun qarşısında duracaq elə talışlar da var, ləzgilər də var, türklər də var, kürtlər də var, udinlər də var. Hər bir millət, avarlar var, laklar var. Biz bu millətlərin hamısını yaşatmaq üçün Azərbaycanın demokratik və azad olmasını əldə etməliyik ki, Azərbaycan xalqı görsün ki, bu ölkənin içində hər kəs xoşbəxt ola bilər. Tək Xoxan İlham Əliyev və onun ailəsi, onun ətrafındakı quldur dəstələri, nə bilim, Allah şükür Paşazadə kimilərinin marağı var bu talış söhbətində, sonra Ramiz Mehdiyevin marağı var bu talış söhbətində, İlham Əliyevin marağı var bu talış söhbətində. Ona görə də gəlin biz elə hərəkət edək ki, onlardan ağıllı çıxaq. Balaca xalqlarımızı, böyük xalqlarımızı bir-birinə vuruşdurub, yenə 90-cı illərə qayıdıb, yenə desinlər ki, yox, bu xalqa ancaq güc lazımdır. Bizim xalqdan demokratik və azad xalq heç yerdə yoxdur və ola da bilməz. Ona görə də mən sizdən artıq dərəcədə xahiş edirəm ki, belə təxribatlara getməyin. Mənim hörmətli talışlar, qardaşlarım, bacılarım, türklər, kürtlər, udinlər, laklar yerimə o təxribat yönümlü qəzetlərə, o təxribat yönümlü YouTube kanallarına mənim adımdan istifadə edib xalqların birliyin abunə baxış çox olsun, pul gəlsin, hə? Allah sizin bəlanızı versin. Bir xalqın, bir ölkənin qanı üstündə, müqəddəratı, taleyi üstündə siz 5-3 qəpik pul qazanmaq üçün nə oyunlardan çıxırsınız? Çox xahiş edirəm dostlar, canlı yayımı paylaşın. Suallarınız varsa verin, mən heç vaxt, bax bir dənə yer tapın,
dostlardan, tanışlardan ki, mən orada hər hansı bir türkçülüyü ya nəyisə nümayiş etdirmişəm. Bax, bir dənə tapın da, mən hər hansı bir toplantıda deyəndə ki, biz türkçülük yaratmalıyıq, bir nə bilim nələr yaratmalıyıq demişəm ki, ey dadi bidat, bir dəqiqə durun, bir dəqiqə durun, siz necə bunu yarada bilərsiniz ki, Azərbaycanda Məmməd Əmin Rəsulzadə hələ 100 il bundan öncə, 100 il bundan öncə Azərbaycanlıyam sözünü çıxartdı ortalığa. Bunu şeytan Heydər Əliyev fırlatdı söhbəti. Hər şeyi fırlatdığı kimi. Hətta Azərbaycanı 18-ci ildə yaranan Azərbaycanı belə Heydər Əliyevin komünist KGB şeytanının ayağına yazmaq istəyirlər. Siz bundan bir şey anlamırsınız mı? Yəni bu nə deməkdir? Xahiş edirəm, baxanlar həm videonu paylaşın. Sizdən artıq da çox maraqlı söhbət gedir və biz həmrəyliyimizi nümayiş etdirdik deyil. Çünki o mitingə gələnlərin 30-40% talışlardı, ləzgilər idi, başqa etniklər idi. Yəni bizdə Azərbaycanda bu etnik söhbət yəni yığışdırılıb çoxdan. Bunu hakimiyyət və onun əlaltıları müxalifətin içində sızmış xainlər abardırlar ki, aranı qarışdırsınlar və yenidən Azərbaycanda diktatura yaransın. Demokratiya yarana bilməz, çünki bu xalq demokratiyaya layiq deyil. Yəni budur məqsəd, əsas məqsəd. Və bunun da yolunda görürlər ki, Orduxan sərhasər bu hakimiyyətə qarşı vuruşur, o plakatları harada gəldi özü ilə gəzdirir və ona görə də bunlar yanıb tökülürlər. Başa düşürsünüz, belə dəhşətli dərəcədə yanıb tökülürlər. Məni uşaqlıqdan, yəni 16-17 yaşımdan bir yerdə işim, oxumağım, gəzməyim olan bir sevdiyim talışlarla qarşı-qarşıya qoymaq istəyirlər. Mən həmin toplantıda Ataxan Ədilov yanımda vardı, Nahid Cəfərov vardı. Onlar desinlər, görün mən onlara qarşı nə varsa demişəm ki, siz başqa millətdənsiniz. Yəni, bu haradan çıxdı belə? Yəni, bu çox doğrudan da bir xoxanlara da baxın. Yəni, oradan asmışam. Bu momentdə gəmi keçməyib, amma evlərdən hamı baxıb görür ki, Azərbaycanda diktatura var. Hətta hakimiyyətdən getməmək üçün xalqları belə bir-birinə vurmağa çalışan ləyaqətsiz bir rejim. Yəni, bu haradan çıxdı? Yenə hakimiyyətdən. Yenə Orduxanı, açıq deyim, məni qısqanan insanlar bunu yaradırlar. Mən axı nə istəyirəm? Bunu bir beynimizə vurun. Ay xainlər, satqınlar, Azərbaycanın düşmənləri, mən sizdən pul istəmişəm, mən sizdən vəzifə istəmişəm, mən sizdən nə istəmişəm? Azərbaycanın diktaturadan xilas olub, bütün xalqları ilə bir yerdə xoşbəxt olmasını istəyirəm. Bunu çəkə bilmirsiniz mi? Mən bunu durmadan edirəm. Bax, bugün bazar günüdür, dünən 6-cı günüdür. Mən bunu edəcəm. Məni öldürsələr də edəcəm bunu. Və mən bilirəm ki, mənim bu fəaliyyətimə görə insanlar durmadan mənə qarşı təxribatlar edirlər. Əlikram Hümbətovu da göndərmişdilər Den Haqda mənə qarşı təxribat olsun. Amma mən ona yaxınlaşmadım. Bunların məqsədi nə idi? Açıq deyim sizə. Mənə çatan mənbələrdən deyim sizə. Mən yaxınlaşam, Əlikrama salam verəm və o pəncərələrin birindən mənim salamımı onunla çəkələr. Ya yaxın-yaxına duram, danışam və bunu tirajlayalar. Bütün qəzetlər yenə, yaya ki, Orduxan Ermənistana getmiş, ermənilərin əlin sıxmış Əlikram Hümbətovla salamlaşıb. Və onunla iş birliyi görür. Yaxı, bunu siz üç gün fırlayın, videolar hazırlayırsınız. Başlıqda yazırlar ki, Orduxan Talış xalqını təhqir edib. Amma videoda onu göstərə bilmirsiniz. Eyni, yəni, şeylərdə yazırlar ki, balaca-balaca, Orduxan bunu elədi, Talış... Ya, harada elədim, çıxardın da ortalığa. Mənim hər an 6 illik videolarımın birindən çıxardın, görüm ki, mən hər hansı bir başqa millətə qarşı, hər hansı bir, nə bilim, dili başqa dildən olan, nəyə olan bir millətə qarşı, kimə qarşısa mən bunu etmişəm. Yəni, bu mümkünsüzdür. Orduxanın beynində elə şeylər yoxdur. Mən ümumiyyətlə ömrüm boyu 15-16 yaşımdan fərqli millətlərin içində olmuşam, fərqli millətlərin içində şey etmişəm. Paylaşın dostlar, çox xahiş edirəm, artıq dərəcədə xahiş edirəm, paylaşın. Çünki mən bundan sonra, hörmətli talışlar, qardaşlarım, bacılarım, mən bundan sonra bir də qayıtmayacağım bu temaya. Və Allah haqqı, yəni mən
Heç vaxt qayıtmayacağım bu temaya. Çünki mən bunu ciddi tema saymırdım. Yəni mən etmədiyim şey, yəni heç kimə danışmadığım şey niyə bir də qayıdım? Ha. Bununla mən bugünkü canlı yayımı sizi həmrəyliyə səsləyirəm. Yenə də həmrəyliyimizin nəticəsində bizim bu 4-5 aydır çağırdığımız həmrəylik saatının nəticəsində azərbaycanlılar talışı da, ləzgisi də, kürdü də, türkü də, udini də, qardaşım, hamısı toplaşdı meydana və İlham Əliyev Vəlvələdədir. Ramiz Mehdiyev Cəlcələdədir. Nə bilim, Kamaləddin Heydarov Dəldələdədir. Ramil Usubov vabşi qaçmağa hazırlaşır. Yəni, bunların hamısını yandıran həmin o həmrəyliyimizin nümayişi oldu. Və müxalifət, Azərbaycanın içindəki müxalifət söz verib ki, hətta icazəsiz yürüşlər başlayacaq, mitinglər başlayacaq. Çünki bu hakimiyyəti biz döyə-döyə də olsa qovacağıq. Azərbaycandan İlham Əliyev şələküləni yığışdır, rədd ol, get, rədd ol, get. Rədd ol, get Azərbaycandan, Azərbaycanı 90-cı illərə ya yaxın şərqdəki ölkələrə çevirmə. Bax, budur bizim sizə mesajımız. Hörmətli xalqım, bu günlərdə çox diqqətli olun. Milliyyətlər arası söhbətləri hakimiyyət ortaya atmağa hazırlaşır və buna başlayıb mənimlə. Çünki xalqın ən sevdiyi, hörmət etdiyi, bu mübarizədə təmiz bir adam kimi tanıdığı mənimlə başlayıblar və ona görə də biz onların adekvat cavablarını verəcəyik. Bu heykəlləri biz hər yerdə tanıdacağıq, göstərəcəyik. Ona görə də sizi öpürəm, bağrıma basıram, çox xahiş edirəm, canlı yayımı durmadan paylaşın, YouTube kanallarında paylaşın, təxribat yayanlara da ar olsun, Allah sizə lənət eləsin, Allah sizə lənət eləyib ki, 5-3 manat üçün şərəfinizi, ləyaqətinizi satırsınız və özünüzü aşağılayıb xalqımıza qarşı, vətəndaşlarımıza qarşı təxribata belə hazırsınız. Çox sağ olun, öpürəm, bağrıma basıram. 300 nəfər, xahiş edirəm, 300 üzrünüzdə bunu paylaşın, baxırsınız, xahiş edirəm. Ha, mənə bir də dostlar yazırlar ki, doğrudan da inanırlar. Bazarda mənim bir-iki yaxın dostum var, deyir ki, talış qardaşlarımla söhbət edirəm. Deyir, doğrudan da inanırlar ki, sən onları təhqir etmişsən. Deyirəm, qardaş, bir tapın, çıxardın ortalığa, bu qədər yani elə hər deyilənə inanmaq olmaz. Axı, nətər yani, bu deyilənin müəllifinə bir baxın, kim nə deyir, hərəkətlərinə baxın, bunu yazanın, bunu deyənin. Yəni, çox xahiş edirəm. Bizə diqqətli olmaq lazımdır. Hakimiyyətin sonu yaxınlaşır. Azərbaycanı qarışdırmaq üçün etniklərdən istifadə etmək istəyir. Türklərdən, italışlardan, kürtlərdən. Durmadan mənim statuslarımın altında yazırlar ki, ay türklər, kürtlər belə, kürtlər elə. Kürtlər də bizim qardaşımızdır, talışlar da bizim qardaşımızdır, türklər də bizim qardaşımızdır, udinlər də, ləzgilər də, laklar da, avarlar da Azərbaycanda yaşayan bütün etniklər üçün, bütün millətlər üçün, bütün vətəndaşlar üçün biz bir vətən yaratmalıyıq. Bölünməz bir Azərbaycan, hansı ki demokratik dəyərlərə uyğun idarə olunacaq, hər bir kəsin azadlığı təmin olunacaq, onların danışdığı dil onlara veriləcək, öz dillərində danışsınlar, öz dillərində yazsınlar, öz dillərində oxusunlar, bunun hamısını biz təmin etməliyik. Bax, bunda Azərbaycan çox möhtəşəm bir ölkə olacaq və o ölkənin içində hər kəs xoşbəxt olacaq. Öpürəm, sağ olun.